Bugünkü dərsimiz, yəni ən maraqlı hissəsindən biridir HTML-in. Bugünkü dərsimizdə biz HTML-də qeydiyyat formu yaradacağıq. Bildiyiniz kimi, hər hansı bir saytın daxilinə keçid edən zaman əsasən çox qeydiyyat formlarına rastlaşmış olduq. Məsələn, saytlar üzrə bir hərəkət edən zaman, tamamilə Facebook-un özü olsun, Facebook-da biz qeydiyyatdan keçirik və digər saytlarda olsun, alış-veriş edən zaman kart məlumatlarımızı daxil etmək üçün, adi hər hansı bir mail hesabı və digər hesabları aktivləşdirmək üçün bizə bir qeydiyyat formu lazım olmuş olur. Qeydiyyat formunu həm proqramlaşma front-end hissəsinə əsində aid, həm də back-end hissəsinə. Bizim öyrəndiyimiz HTML hissəsi bunun front-end hissəsidir, yəni ön tərəfdə olan hissəsidir. Back-end hissəsində isə, yəni məsələn, biz bu qeydiyyat formunu yaratdıq. Həmin o qeydiyyat formunu göndərəcəyimiz hissə ki var, yəni göndərəcəyimiz ünvan ki var, artıq onun back-endidir. Ən yaxşı, əyəni bir formalarla mən bunu sizə izah edim. Bəli, dərsi rekord edirsiniz. Bəli, hər ehtimala qarşı Comtem-dəki rekord proqramını da aktivləşdirmişəm. Yenə də buradakı rekordu da aktivləşdirək. Aha, deməli, yenə yeni bir faylımızı yaradaq. Hətta bir qovluq açaq, həmin qovluğun daxilində də bir fayl yaradıb, oradan da təyin edə bilərik. Yeni bir fayl açaq və bu faylımızı yaddaşa verək. Save as istəsən, sizin bu dərs üç qovluğunuzu da faylımızı yaddaşa verək. Adını da yazaq, qeydiyyat formu. Bildiyiniz kimi HTML kodlarını yazmaq üçün biz tagin adını yazıb tabdan da istifadə edə bilərik. Və yaxud da böyük də kiçik işarələrin içərisində həmin formanda yarada bilərik. Bir daha bu hissəyə toxunsa, doctip HTML dokumentimizin tipinin HTML olduğunu bildirir və yazacağımız bütün kodlar açılan və bağlanan HTML taglərinin daxilində yaradılmış olur. Titul hissəsi başlıq hissəsində nəyin əks etdiriləcəyini bildirmək üçün istifadə edilir ki, məsələn, başlıq hissəsini yazaq qeydiyyat formu. Və bütün yaradacağımız kodlar isə body-nin daxilində yazılmış olur. İndi biz dedik ki, bir qeydiyyat formu yaradacaq. Qeydiyyat formunu yaratmaq üçün, yəni formu ümumiyyətcə yaratmaq üçün mütləq və mütləq form tagindən istifadə etməliyik. Form tagini aktivləşdirdikdən sonra yazacağımız bütün kodlar bu formun daxilində istifadə edilməlidir. İndi formun daxilindən bizim istifadə edəcəyimiz hissələrdən, yəni formda hansı hissəyə ki göndərəcəyik, hansı ünvana ki göndərəcəyik, bunu action vasitəsilə seçirik. Yəni actiondan tutalım, məsələn, hansı bir bazaya göndərəcəksə, Facebook-un bazasına və digər ünvanlara action hissəsindən HTTPS vasitəsilə onu yaratmalıyıq. Əslində, dediyim bu back-end hissəsi budur ki, biz müəyyən bir baza yaratdıqdan sonra, müəyyən bir hissə yaratdıqdan sonra bu qeydiyyat formları həmin ünvana göndərilmiş olacaq. Və indi qeydiyyat formunun daxilində yazacağımız kodlardır. Yəni, hissələrə daxil edən zaman biz bunu istifadəçidən istədiyimiz üçün input vasitəsilə daxil etməyi təyin etməyimiz lazımdır. Yəni, məsələn, label vasitəsilə bu nişanlarımızı daxil edir. Məsələn, label yazıram. Label-da nişan formasını daxil edirsən. Tutalım, təhsil hissəsi yazaq. Təhsil. Qeydiyyat formunun daxilində, yəni təhsilin bir neçə forması olur. Ali ola bilər, orta ola bilər və yaxud da yüksək ali təhsili və ilaxı ola bilər. İndi bunu istifadəsindən biz daxil etməsini istədiyimiz üçün inputdan istifadə edəcəyik. Inputun type hissəsində verəcəyimiz hissənin tipini daxil etməyimiz lazımdır. Və bir neçəsindən birini təyin etməsi üçün, yəni daxilində olanlardan birini seçməsi üçün biz radio elementindən istifadə edəcəyik. Name hissəsində, yəni buna ad olaraq nə ötürü onu yaza bilərik, tutalım yazaq elə təhsil. Name hissəsinin təhsil formasını adlandırmış olduq. İndi bunun daxilində, yəni inputun daxilində, yəni bu label-ın daxilində olan hissələri seçirik. Məsələn, yazıq Ali. Bu arada bu qapanan label-ımızı bunun daxilindən təyin edək. Məsələn, label. Bunun qapanan formasını gətir buradan Ctrl-X ilə. Sonra yeni bir label əlavə edirəm.
Bu dəfə də hətta bunu kopyalayıb da əlavə edə bilərik. Ctrl C ilə kopyalayaq. Məsələn, burada da orta təhsil yazaq. Orta birində daxil edək tamamı. Aha. İndi gəlib saytımızda biz bunu yeniləyib görünüşü nəzərdən keçirək. Ctrl C vasitəsilə yaddaşa verdik. Deməli, qolluğumuz bəs 3 formasında olmalıdır. Komitəmizin daxilindən qolluğumuz aktivləşdi. Gördüyünüz kimi burada da 3 forma çıxdı. Ali, orta və yaxud da tam ali. Və diqqət edirsinizsə, biz bunlardan yalnız və yalnız birini seçə bilərik. Yəni, bu radio elementi vasitəsilə ötürdüyümüz bir dəyərdir. Və gəlin normal bir tam başdan biz bunu aktivləşdik. Aktivləşdirmək üçün tutalım adınız və soyadınız hissəsini nə ilə ilkin olaraq başlamanızı təyin edə bilərik. Ad və soyad hissəsindən başlayan zaman, yəni burada bizim ötürəcəyimiz hissələrdə formlarımızda, məsələn, yenə bir label-ın daxilində bunları istifadə edək. Yəni, label nişan formasında bunu daxil edirik. İndi input hissəsindən daxil edəcəyimiz isə. Input daxil edilməsini seçirik. Tipi, yəni ad daxil ediriksə, tip olacaq text formasında. Name hissəsinə forma kimi yəni yaza bilərik ad. Və burada bir value forması ola bilər ki, value dəyərdir. Yəni, suma vəziyyətində, əgər biz bunun daxilini hər hansı bir forma yazmasaq, nə göstərilmiş olsun? Məsələn, value-un daxilini heç bir şey qeyd etməsək, məsələn, adınız yazılmış olsun. Ctrl-C ilə indi bunu yaddaşa verək. Gəlib yeniləməmizə aparsaq, baxın, gördüyünüz kimi burada adınız suma vəziyyətində qeyd edilir. Və bir də var ki, diqqət edirsinizsə, yəni value ilə deyil də, mən kölgəli formada yazılan yazılar olur ki, daxilində nəyə yazacağımızı bizə göstərir. Bunu isə biz value ilə deyil, placeholder parametri ilə ötürməyimiz lazımdır. Placeholder-i ötürdükdə, daxilində yəni istifadəçiyə məlumat vermək üçün forma qeyd edilir ki, məsələn, yazsaq adınızı daxil edin. Bu artıq suma vəziyyətində olan bir dəyər olmuş olmayacaq. Yəni, bu formanın içində bir bulanlıq bir formada yəni, göstərilmiş olur ki, və biz bunu daxilinə keçdikdə üzərinə yaza bilərik rahat bir şəkildə. Sadəcə istifadəçiyə məlumat vermə xarakteri daşıyır. Bu hissələri indi bir-birindən ayrı etmək üçün, yəni ayırmaq üçün, BR teqlərindən istifadə edək. Hər birinin arasında iki BR qoymamız kifayət edər. Aha, növbəti hissədə yeni bir input əlavə edək. Bu dəfə input kimi, dəyər kimi tip hissəsinə yenə text ötürək. Bu dəfə soyad daxil edilməsini yazaq. Daxilində placeholder. Bu dəfə olsun soyadınızı daxil edin. Başqa qeydiyyat hissəsindən, məsələn, aktivləşdirə bilərik. Tutam, ad soyad daxil edilməsini seçdik. Məsələn, şifrə hissəsi. İndi biz əgər şifrə hissəsini daxil ediriksə, burada bunları da label-ın daxilində yaza bilərik. Hətta olmasa daha yaxşı olar. Label hissəsində məsələn soyad yazaq. Başdakı bu nişan hissəsini bildirmək üçündür. Aha, məsələn, indi parol daxil etməsini istəyiriksə. Label daxil edirik. Məsələn, label-ın daxilində yazaq parol. Yenə istifadəsində müəyyən bir parol verməsini istədiyimiz üçün input tipindən istifadə edəcəyik. Inputda type hissəsində bu dəfə password yazdıq. Name hissəsini daxil edək şifrə. Placeholder parolu daxil edin. Və burada da input hissəsini, yəni parolu ona görə password formasına ötürülür ki, şifrələri daxil edən zaman diqqət etmişsinizsə, həmin şifrələr ulduz vasitəsilə yəni göstərilir. Yəni, biz onun daxilində isə hansı parolu ötürüldüyünü görmüş olmuruq. Bunun üçün ilə password formasını ötürək. Ctrl-C ilə indi yaddaşa verək və bunların arası bu BR ilə BR-ləri yenə ötürək. Soyaddan sonraki hissədə ayrılmış olsun. Ayrıcı teqlərimizi. Yaddaşa verib yeniləməmizi aparaq.
Aha, gördüyünüz kimi indi burada silər gəldi. Ad hissəsini birdən qarşısına label-a forma qoymadığım üçün daxil edilmədi. İndi məsələn, soyadınızı daxil edin hissəsində yenə mətn olacağı üçün bizim yazdığımız silər görünəcək. Məsələn, Əliyev və Elaxır. Parol daxil edin hissəsində. Biz artıq müəyyən bir parollar yazdıq da, diqqət etdiyiniz kimi bu hissə artıq yəni parol formasında olduğu üçün daxilə yazdığımız hissələrimiz əks etdirilmiş olmayacaq. Qeydiyyat formumuzda başqa edə biləcəyimiz hissələr. Məsələn, ad, soyad, parol hissəsini indi daxil etdik. Məsələn, telefon daxil edilməsini istəyirik isə. Telefon daxil edilməsi üçün, məsələn, yenə bir label-dan istifadə edirik. Məsələn, telefon yazaq. İstifadəçidən daxil etməsini istədiyim üçün input dəyəri vasitəsilə. Bu dəfə type hissəsi, yəni telefon nömrəsi üçün tel atributundan istifadə edəcəyik. Name hissəsini, məsələn, telefon daxil edək. Placeholder hissəsini nə isə həmin o qutunun daxilində yazılacaq formanı seçə bilərik. Placeholder düzdür, məcburi deyil, ancaq daha professional bir şəkildə görünməsi üçün mümkün qədər bundan istifadə etməyiniz tövsiyə edilir. Məsələn, telefonu daxil edin. Gəlib indi yeniləməyimizə aparsaq. Bu dəfə də telefon hissəsi olub. Telefonu daxil edən hissəsini artıq biz rəqəmlər formasında nömrələrimizə daxil edə bilərik. Onu da BD vasitəsilə ayıraq. Sonra məsələn, yaş hissəsini əlavə etmək istəyiriksə, bu zaman tip kimi number tipindən istifadə etməyimiz lazım olacaq. Məsələn, yenə BD-lərimizi ataq arasın. Yeni bir nişan əlavə edək. Məsələn, yaşınız. Input vasitəsilə tipini daxil edirik. Number tipi, yəni rəqəm tipində daxil edilsin. Name hissəsində ad formasına nəyə yazacaqsa həmin formana daxil edə bilərik. Və burada, məsələn, yaş. Placeholder hissəsi isə daxilə yazacağımız isə yaşınızı daxil edin. Deməli, bu olub, məsələn, rəqəmlər formasına verə biləcəyimiz istinad. Başqa, məsələn, qeydiyyat formasında bildiyiniz kimi bir checkbox hissələri olur ki, yəni yoxlama hissələri. Yoxlama hissəsi dediyimizdə, məsələn, mən robot deyiləm, mən istifadə şərtləri ilə daziyam və ilaxır kimi formalar təyin edilmiş olur. Məsələn, bu yaş hissəsindən bir yeri ilə həmin formaya da baxarıq. Yenə verilərimizi ataq, kodlarımızı daxil edək. Label-ın daxilində, məsələn, yoxlama yazaq. Bu label-ın daxilində vermək edə bilərdik, yoxlama hissəsi olub-olmayacağını. Birbaşa ilə daxilində inputlarını verək. İnput dəyər. Məsələn, inputda tip hissəsində checkbox yazırıq, yoxlama qutusu kimi olsun. Bir tək bunun hərflərini yazına diqqətli olmamız lazım. Çünki ingilisdə hər hansı bir hərfi səhv yazsaq, o zaman həmin tip tanınmaya bilər. Name hissəsində, yəni ad forması yaza bilərik, məsələn, yoxlama yazaq. Və indi bunun daxilində nəyin yazılacağını, yəni nəyə basdıqda bu forma ilə təyin edilsin, tam yazıram ki, mən istifadə şərtləri ilə razıyam. Əsasən, ya mən robot deyiləm və yaxud da bütün istifadə şərtləri qəbul edilir kimi formamız olmuş olur. Ctrl-C vasitəsilə yaddaşa verib gəlib yeniləməmizi etsə. Gördüyünüz kimi, burada da mən istifadə şərtləri ilə razıyam hissəsi gəlir ki, bunu da checkbox vasitəsilə daxil edə bilərik. Və diqqət edirsinizsə, biz burada rəqəm forması verdiyimiz üçün yaşınızı daxil edin hissəsi. Burada rəqəmlər göstərilir. Və biz buna müəyyən bir məhdudiyyət qoymadığımız üçün, baxın, rəqəmləri belə bir formada artıb azaltma hissəsi var. Təbii ki, daxilində biz buna hər hansı bir məhdudiyyət qoysaydıq, məsələn, bəzi saytlarda olduğu kimi hər hansı bir yaş üstünə və yaxud da yaş altlığında olana məhdudiyyət də tətbiq edə bilərdik. Məsələn, burada 15 yazsaq, bu hissədən artılmanı da daxilində verməyimiz mümkündür, rəqəm tipində olduğu üçün. Bu arada burada parol və telefon hissəsində bir dənə də BD-ni ataq, bir
Gerçekten bu hissiyat biraz sərgəs görünüb. Sonda və təhsil hissiyatı nəsə bu adıya keçib. Hə, bu təhsil hissiyatı bu da ait deyildi. Ctrl X-dən bunu kəsək, bu bir hissiyatı ilə vermiş olaq. İndi bunların da arasında bir belirlər verək. Başqa məsələn biz qeydiyyat formunu yaradan zaman gördüyümüz hissələrdən məsələn ad, soyad, atada kimi hissələr olur ki, bunlar mətnlərdə aydın məsələdir ki, biz bunların tip hissəsini tekst verməklə daxil edə bilərik. Məsələn yaş hissəsi olur ki, bunun number tipini verməklə daxil edə bilərik. Məsələn 18 yaş və ilaxır. Sonra məsələn e-mail daxil edilməsi hissəsi ola bilər ki, bu da tip hissəsini isə e-mail formasına daxil edəcək. İndi məsələn daxil edək. Yeni bir label əlavə edirik. Mail ünvanı yazaq. Label hissəsini. Və yenə istifadəçidən daxil etməsini istədiyimiz üçün input vasitəsilə ötürürük. İndi type hissəsində burada da email forması olmalıdır. Email yazılıq. Name hissəsini də email formasında daxil edə bilərik. Və placeholder-da emailinizi daxil edin formasına yazaq. Yaddaşa verib yeniləməmizə aparsaq. Burada yenə bu üstədə bir belirləri ataq. Yaddaşa verib yeniləməmizə aparsaq. Aha. Burada mail ünvanı hissəsi daxilində mövcud olmuş oldu ki, hətta diqqət edirsəyəm, burada mənim əvvəzdən yazdığım maillər də istifadə edildi. Məsələn, mail ünvanı daxil edən zaman ət işarəsi və digər simvollardan daxilində istifadə edə bilərəm. Belə bir formamız daxilində görünmüş oldu. Bu da istifadə şərtləri ilə razı olan hissəsinin əvvələ düşməsindən qarşısını alaq. Və bunu ən sona qayaq. Aha. Sonra başqa məsələn bir qeydiyyat formunda rast gələcəyimiz hissələrdən daxil edə bilərik. Məsələn, telefonu yazdıq. Parolu məsələn, təkrar daxil edin hissəsini də aktivləşdirmək olardı ki, bu da yenə pasport vasitəsi ilə tərkibində verə bilərdik. Bir də məsələn, seçim hissəsi ola bilər ki, tutalım daxilində bir qeydiyyat formu yaratmışıqsa, bu qeydiyyat formunda iştirak edə biləcək şəxslər, məsələn deyirəm, sırf Gəncə və Gəncəbaşlar regionundan olan şəxslər ola bilərsə və yaxud da Azərbaycanda yerləşən şəhərlərdən ola bilərsə, o daxilindən yaşadığın şəhəri seç hissəsinin həmin o hissəni seçməyi lazımdır. İndi həmin formanı daxilinə verəsə olsaq. Məsələn, bir belirləri arasında ataq. Bu dəfə artıq seçim hissəsini aktivləşdirməyimiz lazımdır. Label nişan vasitəsilə ötürək. Məsələn, burada daxilinə yaza bilərik. Ölkəsi və yaxud da şəhəri yazaq. Şəhəri. İndi label-ın daxilini biz artıq bir müəyyən bir hissələr seçilməlidir. Select hissəsindən seçilməli verə bilərik. Select-in artıq daxilində biz həmin o hissələrdə nəyin seçiləcəyini verməyimiz lazımdır. Select-in daxilində tutalım yazıdan name kimi daxilində ötürəcəyimiz parametr. Məsələn, name, şəhər yazaq, laf ingilis də yaza bilər, city. Bir də klaviyyatör dilini dəyişmək. Seçimləri təyin etmək üçün isə option parametrinə istifadə edir. Artıq bu select-in daxilində neçə dənə options versə, daxilində həmin o yazılamız yazılmış olacaq. Məsələn, daxilində yazılam Gəncə. Yeni bir option əlavə edək. Bir dəfə, məsələn, optionu tabla təyin edək. Aha, məsələn, sonda, tutalım, Samox. Məsələn, xanlar və ilaxır formalarımızı yazıq. Aha, 4 dənə ilə formu kifayət edək. Ctrl-C ilə yaddaşı verib. Gəlib indi daxilini necə gör, onu nəzərdən keçirək. Gördüyünüz ki, burada şəhəri hissəsi aktivləşdirir. İndi şəhəri hissəsində Gəncə, Samox, xanlar, Bakı, yəni bizim yazdığımız o formalar göründü. Daxilində təbii ki, ölkələr, şəhərlər, istədiyiniz bir forma yaza bilərsiniz. Və yaxud da, tutalım deyirəm, bu qeydiyyat formanız müəyyən bir universitetləri əhatə edirsə, həmin universitetlərin adını daxil edə bilərsiniz. Və yaxud da, daxilində olan fakültələri, tutalım,
Universitetin saytına daxil edirsiniz. Bu da qeydiyyat formunu vermək üçün, məsələn, fakültə hissəsində tutalım, universitetin elə daxilində olan 4 fakültədən, 5 fakültədən birinin seçilməsini yaza bilərsiniz ki, bu da həmin o yoxlama hissəsində yazacağımız şəhər, yazacağımız hissə seçilmiş olur. Bunu da təyin edirik select əmri vasitəsilə. Sonra, artıq məsələn qeydiyyat formumuzda diqqət etdiyiniz kimi müəyyən hissəmiz artıq formalaşıb. Ad, soyad, parol, telefon, yaş, mail, təhsil hissəsi, şəhər və bu istifadə şərtləri də razıyam hissəsi. Bir də biz, əlbəttə ki, burada bir buttonlardan istifadə etməliyik. Yəni, tamam, biz bunları doldurduq. Ancaq burada göndər hissəsi olmalıdır və yaxud da yenilənmək üçün reset hissəsindən istifadə etməyimiz lazımdır. İndi biz burada deməli bir dənə button ötürməliyik, yəni bir dənə düymə ötürməliyik ki, bu da qeydiyyatdan keçmək hissəsi daxilində mövcud olmuş olsun. İstifadə şərtləri ilə razı olmadan da sonraya bunu ötürək. BV vasitəsilə parametrini ötürək. İndi bir button düymə ötürəcəyimiz üçün adı ilə buttondan istifadə edirik. Buttonun daxilində nə yazacağıqsa, həmin o düymə forması da görünəcək. Tutam, qeydiyyatı tamamlayın. Yazaq. Yaddaşı verib yenilənəmizi aparaq. Artıq burada da bu düymə şəklində qeydiyyatı tamamlayın hissəsi aktiv oldu. Və burada bir düymə şəklində. Ancaq biz burada göndərən zaman diqqət etdiysə bu lokal ünvana göndərdi. Yəni bizim komitəmizin daxilində biz bunu yaddaşa vermişik həmin ünvana göndərdi. Ancaq burada da diqqət etməli olduğumuz isə. Baxın biz əslində bu formun daxilində, ən bu başlanğıc formumuzda, action hissəsində hansı yerə göndərə biləriksə onu seçirik. Yəni, hansı ünvana göndəriləcəksə. Və bu formun daxilində olan hissədə biz metodlar verməyimiz lazımdır. Metodu iki formada verə bilərik. Bir get metodu, bir də post metodu. Hər biri nəzərdən keçir. Məsələn, metod hissəsində get yazsaq. Metod get. Kontrol seri yaddaşı verin. Bu hissəni bir dənə yeniləyək. Hətta bu qeydiyyat formu HTML hissəsinə qədər olsun. Nöqtə HTML. İndi məsələn, biz bunun daxilində müəyyən bir hissələr yazaq. Tutalım. Ad, məsələn, bu da hətta, məsələn, yaş tutam yazaq 56, telefon, parol, məsələn, müəyyən bir formalarımızı yazaq. Məsələn, bu da müəyyən bir hissələr seçdik. Mən istifadə şərtləri ilə razıyam hissəsini aktivləşdirək, qeydiyyat tamamlayan veririk. Diqqət etdirsə, biz qeyd metodundan istifadə etdikdə, bu da bizim yazdığımız hissələr göründü. Məsələn, şifrə mənim yazdığıma 1-dən 6-ya qədər göründü. Yaş hissəsinə 56 yazmışdım, həmin o forma göründü. City hissəsinə Gəncə yazmışdım. Bunlar görünmüş oldu. Təbii ki, bu təhlükəsizlik cəhətdən heç də az ondan deyil. Əgər biz metodu get versək, bu zaman bizim bunun daxilindən verəcəyimiz məlumatlar görünəcək. Yəni, telefon yazdığımız, yaş, mail və ilaxır yazdığımız bütün formalar bu hissədə əks etdirilmiş olacaq. Ancaq biz burada metodu get deyil də post versək, artıq təhlükəsiz bir şəkildə məlumatları ötürə biləcək. Yəni, həmin o ünvan hissəsində bunlar görünməyəcək. İndi bu hissənin daxilində silmək. Qeydiyyat formu nə isim? İndi yenilədi. Bu dəfə də məsələn, müəyyən hissələri seçirik. Məsələn, 25. Qeydiyyatı tamamlayan hissəsi. Baxın, bunu artıq daxil etdik. Göndərdiyimiz isə artıq əks etdirilmiş olmadı. Deməli, postdan istifadə edib göndərdikdə biz daha rahat bir şəkildə, yəni daha təhlükəsiz bir şəkildə formumuzu tamamlamış ola bilərik. Sonra, biz burada dediyim kimi, yəni daxilinin formasını istədiyimiz qədər artıra bilərik. Daxilinə, yəni hansı formanı vermək istəyiriksə, tərkibindən seçməyimiz mümkün olmuş olur. Və burada checkbox hissəsini, yəni əsasən həm də bu hissələri tam cinsiyyəti daxil edən zaman seçilməsini təyin etmək üçün istifadə etmək olar. Həmçinin, məsələn, təhsil hissəsi üçün biz bunun daxilindən seçə bilərik. Hətta bəzən, belə deyək, saatlarda olur ki, şəklin yüklənməsini də tələb edir və yaxud da sənədin yüklənməsini də tələb etmiş olur. Bunun üçün də yenə bir tipdən istifadə edəcək. Bu qeydiyyatı tamamlayan hissəsindən gəlin bunu əvvələ verək. Burada bir belələri ataq.
Məsələn, indi biz istəyirik ki, bu daxilində bir şəkil göndərmiş olsun, yəni şəkil yükləməni təyin etmiş olsun. Bunun üçün input hissəsinə type hissəsinə bu dəfə fayl yazmalıyıq. Yəni hər hansı bir fayl göndərilsin. Name hissəsində məsələn fayl yükləmə yazaq. Məsələ yazaq. Və bu da accept hissəsinə, yəni nəyin qəbul ediləcəyini tətbiq edir. Tutalım, şəkil mi yüklənsin və yaxud da sənət mi yüklənsin, accept hissəsində həmin formanı yaza bilər. Məsələn, bunun daxilində yazım image, yəni şəkil yüklənsin və bu slash-lər vasitəsilə bildiyiniz kimi ünvan hissəsi ayrılmış olur. Image slash yazırıq və Windows əməliyyat sistemindən, həmçinin axtarış sistemlərindən bildiyiniz qaydada ulduz vasitəsilə ixtiyari sayda simvol əvəzlənir. Sual vasitəsilə isə cəmi bir simvolun əvəzlənməsini seçə bilərik. İndi biz burada yəni şəkilin ünvanı ixtiyari sayda simvoldan ibarət ola bilər. Biz bu dəqiq neçə simvoldan ibarət ola bilmirik. Ona görə ulduz vasitəsilə ayırırıq. Və burada dırnağı bizim bağlamamız lazımdır. Bu dırnaqdan sonraki hissədə isə biz bunun daxilinə verəcəyimiz hissədə yenə bir slash vasitəsi ilə ayrılmasını verə bilərik. Yəni, bu dırnaq burada bağlanır. Sonra slash də. Yəni, ünvan hissəsini son hissədə qovluğun yazılacağı hissəyə qədər slash vasitəsi ilə ayrılmasını təyin edirik. Bunun daxilində deməli name hissəsində məlumatı serverə hansı adla göndərəcək? Məsələn, fayl yüklənməsi adı ilə göndərir. Accept hissəsində isə qəbul edəcək faylın növünü biz bunun daxilindən verə bilərik. Ctrl-C edək, gəlib bunun görünüşünü nəzərdən keçirək. Aha, burada da gördüyünüz kimi choose file hissəsi gəldi, yəni şəkil seçim. Biz artıq bu düyməni basdıqdan sonra bizi komitəmizin daxilinə yönəldir və şəkil seçmə hissəsini aktivləşdirmiş olur. Şəkil seçdiyimiz üçün seçdiyimiz burada şəklin adı qeyd edilmiş olur. Yəni şəkil 2 formasında qeyd edilə bildi. İndi biz burada qeydiyyatı tamamlayan hissəsi vermişik. Ola bilsin ki, biz bunun məsələn daxilində müəyyən yazılar yazmışdı. İndi istəyirik ki, bu yazıları tək-tək silmək yerinə birbaşa bunların hamısını yeniləyək. Məsələn, şəkil seçilib, daxilində müəyyən məlumatlar seçilmiş olub. Bunları yeniləyib, yenidən yazaq. Bunun üçün isə reset hissəsindən istifadə etmiş olarıq. Deməli, yenə bir input əlavə edək. Məsələn, qeydiyyatı tamamlayandan təbii ki, əvvələ qoymağımız daha məqsədə uyğun olacaq. Məsələn, yeni bir input əlavə edirik. Input. Tip hissəsinə, indi yenilənməni təyin etmək istəyiriksə, tip hissəsini təbii ki, burada reset verməli. Məsələn, yenilənmə yazılsın. Value dəyər hissəsinə, yəni hansı forma yazacaq, artıq o düymə şəklində olacağı üçün, yəni burada adını yazmamız mümkündür. Məsələn, yenilənmə yazaq. Ctrl-C ilə yaddaşı verək. Yeniləsək. Burada yenilənmə hissəsinin olduğunu görürük. Məsələn, daxilində hər hansı bir məlumatlar yazaq. Telefon hissəsi. Deməsəniz. Və ilaxır. Aha. İndi gəlib burada biz yenilənmə etsək, gördüyünüz kimi reset-lədir və həmin formaları ləğv etmiş oldu. Burada da nəyə görə mən dedim bu value hissəsində yazılsın? Çünki burada da onsuz da biz istifadəçidən yazmağını istəmirik bunun daxilində məlumatı. Bunu sadəcə bir düymə şəklində ötürdük ki, daxilindəki məlumatlar yenilənmiş olsun. Ona görə value-sini tətbiq etmək olar. Placeholder-dən etdikdə isə belə bir solğun formada görünür. Artıq bunu istifadəçi üzərində yazılanı dəyişdirə edə bilər. Bir də burada ad hissəsində gəlin əvvəl nə yazaq? Daha səliqəli görünmüş olsun. Ən başda olan hissəsi. Aha. Deməli, sonda bir də təsdiqləmə hissəsi var. Yəni, qeydiyyatdan keçirin, tamam, button formasını verdik. Ancaq bir də submit forması var ki, tip hissəsində. Bu da forma, yəni daxil edilən məlumatların, yəni action atributunda burada verdiyimiz ünvan hissəsi ki var ən başda. Həmin o ünvanda proqram təminatına göndərmək üçün istifadə edilir. Bu da biz button vasitəsilə yəni qeydiyyatı tamamlayırıq. Ancaq göndərəcəyimiz hissəni, yəni göndərəcəyimiz ünvanı da təbii ki qeyd etməyimiz lazımdır. Yenə belələrdən istifadə edib daxil edək. Yəni bu dəfə də yeni bir input açırıq. Inputun daxilində type hissəsinə submit veririk.
Submit'dən istifadə edirik. Name istəsinə, məsələn, təsdiq yazaq. Value dəyər istəsinə bu düyməyə nə yazılacaq, onu seçə bilərik. Dəyər istəsinə yazaq, təsdiqlə. Ctrl-C ilə yaddaşı verib, gəlib formumuzu nəzərdən keçirək. Gördüyünüz kimi, burada artıq təsdiqli hissəsi mövcud olmuş oldu ki, biz artıq bunun daxilinə submit-dən istifadə etdikdən sonra, yəni submit parametrini ötürdüyümüz üçün, verdiyimiz bu hissə ötürdüyümüz ünvana göndərilmiş olacaq. Bundan başqa, yəni biz burada düymə əvəzinə istəsək, məsələn, tip hissəsinə bir şəkil forması verə bilərik və yaxud da digər formalardan istifadə etməyimiz lazımdır. Yəni, düymə şəklində olmasın. Bunu necə edəcəyik? Deməli, bunu da daxilə vermək üçün, məsələn, biz indi daxilində yeni bir input forması açırıq. Input formasında type hissəsinə bu dəfə şəkil forması edək. Yəni, image yazaq. Name hissəsində, məsələn, image button yazaq və yaxud da şəkil düyməsi. Sonra, indi bu hissə hansı ünvan istinad edəcək, yəni bir logodan mı istifadə ediləcək və hansı forma təyin ediləcək daxilini verməyimiz lazımdır. Bunun üçün isə SRC atributundan istifadə edirik, yəni source mənbəsinə daxil etməyimiz lazımdır. Mənbə hissəsindən hansı şəklə ki istinad edəcək, həmin şəklin ünvanı daxilində qeyd edilmiş olmalıdır. Yenə şəklin ünvanı bildiyiniz kimi, məsələn, internetdən bir şəkil ünvanı götürmək istəyiriksə, keçən dərsimizdə istinad etsək, məsələn, şəklin üzərinə gəlirdik və şəklin üzərində burada sağ düyməni basıb Open Image in New Tab əmrini istifadə edir. Yeni bir tabda açılsın. Və bunun daxilində olan şəkli kopyalamamız lazım idi ünvan hissəsinə köçürmək üçün. Sol hissəsində isə həmin ünvanı yazıq. Keçən dəstə vurğuladığım kimi, baxın, burada ünvan hissəsi, yəni pod hissəsi daha böyük ola bilər, kiçik ola bilər. Bunun heç bir problemi yoxdur. Yəni bu hissədə narahat olmayın. Ctrl-C vasitəsilə isə bunu yaddaşa verə bilərik. Və gəlib indi biz formumuzu yenidən yeniləmiş olaq. Baxın, burada artıq bu düymə şəklində göstərilir ki, yəni bu düymə şəklini biz artıq şəklə istinadı təyin edə bilərik və yaxud da daxilində hansı hissəni seçəcəyimizi tətbiq etməyimiz mümkün. İndi burada choose file verdiyimizsə, təbii ki, bu bizim browserə ötürəcəyimiz bir şəkil olacaq. Daxilində, yəni bu formada şəkilləri də yerləşdirməyimiz mümkündür. Input tip image hissəsinə və yaxud da istifadəçidən də seçməsini təyin edə bilərik. Label vasitəsi ilə isə yuxarısına nişanları göstərmək olar. Bir dəqiqədən az bir müddət qalıb, zəhmət olmasa bir dənə çıxıb yenidən qoşulardız, elə davam edərdik. Yaxşı. Qaydada davamına basaq. Aha. Və bir də məsələn, buradakı bu arada kodu silək. Məsələn, bir də biz daxilində verə bilərik. Bayaq checkbox formasında etməni vermişdir ki, bir hissəsini seçsin. Və yaxud da radiobox formasına da vermək olar. Yəni, biri var ki, bu kvadrat formasına göstərsin, o seçəcəyimiz silək. Bir də var, yumruq formasına daxilində seçilmiş olsun. İndi bunu da daxilində versək, məsələn, bu dəfə də checkbox forması deyildir, yəni radio formasına verilməsini təyin edir. Yenə bir label formasına ötürdük. Məsələn, label hissəsini bu dəfə universitet ötürək. Aha, indi bu universitetin daxilində radiobox formasına seçilməsini istifadəçilərin təyin etmiş olaq və yeni bir formula daxilində ötürək. Məsələn, input parametrini ötürürük, istifadəçilərin daxil etməsini istəyirik. Type hissəsinə radio yazırıq. Name hissəsi tutan uni yazaq. Və placeholder hissəsini tətbiq edə bilərik ki, yəni hansı formanı seçəcək. Məsələn, placeholder, heç placeholder verməyə, onsa bu textbox hissəsidir, yəni checkbox hissəsidir, sadəcə yoxlamanı təyin edəcək. İndi bu da olaraq inputun daxilini yazacağımız formaya yazaq. Tutalım, UTK. Yeni bir label-ı aktivləşdək. Bu da birinci olan label, ümumi label-ımızı deməli seçmiş olub. Bir dən bu label-ı burada bağlayaq. Bizə xəta verməsin. Hı
bu universitetə aid olan. İndi yenisini əlavə etmək üçün tam kontrol C ilə bunu seçək. Yeni bir nişan əlavə etdi. Tep hissəsi radiodur. Bu dəfə məsələn universitetin adını dəyişdirək. Yeni bir formanı əlavə edək. Bu dəfə də gedir forması yazaq. Tam Gəncədə yerləşən universitetlərdən seçdik. Deməli, burada ne inədik? Bir başlıq belə labelini yazdıq ki, forması necə göstəriləcək? Input vasitəsilə də bu formaların daxilində nələrin olacağını seçə bilərik. Deməli, type hissəsində data formasına ötürdüyümüz üçün data formada daxilində görünmüş olacaq. İndi gəlin browserda bunun görüntüsünü nəzərdən keçək. Ctrl-C vasitəsilə yaddaşı verib yeniləməyimizi aparaq. Aha, burada gördüyünüz kimi universitetlər hissəsi gəldi ki, hansını istəsək daxilində seçə bilərik. Bu artıq yumlu formada tətbiq edilmiş oldu. Yəni çünki biz burada bunun tipini, daily formasını təyin etdik. İndi bir dənə də checkbox forması ilə, hətta bunun birinin formasını dəyişdirək. Radio deyil, checkbox edək. Ctrl-C ilə yaddaşı verib yeniləməyimizi aparsaq. Baxın, bunu checkbox etdiyimiz üçün radio forması verdiyimiz yumru formada göstərildi. Checkbox etdiyimiz isə qutu formasında daxilində görünmüş oldu. Silik bağışlayın. Davam edək. Deməli, radio olduqda yumru formada, checkbox olduqda isə dördkünç formasının olasılığını daxilindən seçmək olar. Bir də məsələn, bayaq baxdığımız bu seçim hissələrini başqa nədə göstərmək olar? Tutalım deyirəm, ayların daxil edilməsində, məsələn, hər hansı bir ay daxil edən zamanda belə bir selectdən istifadə edə bilərsiniz ki, 12 ay daxilində yaza bilərsiniz, option hissəsindən həmin seçimləri daxil etməsini təyin edə bilər. Və yaxud da biz əgər istəsək ki, siyahıdan bir neçə elementi eyni anda seçsin, məsələn, burada option verəndə sadəcə birini seçə bilər. Yox, əgər biz istəsək ki, siyahıdan bir neçəsini eyni anda seçsin, o zaman multiple attributunu daxilinə verməyimiz lazımdır ki, yəni eyni anda bir neçəsinin tərkibində seçə bilsin. Məsələn, burada baxırıq ki, qeydiyyat formunda bir çox yerlərdə olan, məsələn, bir çox qeydiyyat hissəsinə rast gəldiyimiz bu ətraflı məlumatlar hissəsi və yaxud da təklif, şikayət hissəsi yoxdur. Onların hissəsinə diqqət edirsinizsə, orada böyük bir qutu formasında olur və istədiyimiz kimi yəni biz onu uzada bilərik, daxilinə o yazıları yəni yazdıqca ətrafı məlumatı daxil etmək olur. Bunu vermək üçün, burada bu yenilənmə hissəsindən bir hissəsi yox idi, ona görə alt-alta düşmədi. Məsələn, indi yeni bir forma yaradaq. Bunun üçün daxilinə verək, məsələn, bir label attributu, məsələn, təklif və şikayətlərini yazaq. İndi, daxilinə bir text area parametrini ötürəcəyik. Text area parametrini ötürdükdən sonra biz bunun daxilinə, hətta bu təklif və şikayətlər hissəsinin label-dan deyil də, bunun daxilinə yazaq. Mətn qutusunun daxilinə nələrin yazacağını seçə bilərik. Text area-nin name hissəsində, yəni necə olsun, tam mesaj olsun, hər hansı bir mesaj verilir. Daxilində isə sətir və sütunun sayını verə də bilərsiniz, verməyə də bilərsiniz. Məsələn, gəlin biz bunu verək. Rows parametri vasitəsilə sətrinin sayını qeyd edirik ki, tutalım, sətrinin sayı olsun 15-ə bərabər. Columns vasitəsilə isə sütununu qeyd edə bilərik, yəni columns vasitəsilə. Sütunu da tutalım, verək 35-ə bərabər. Ctrl-C ilə yaddaşa veririk. Gəlib, indi browserimizdə biz bunu yeniləsək. Gördüyünüz kimi, belə bir forma gəlmiş olur təklif və şikayətlərin səsi. Aşağı hissəsinə fikir versəz. Bu bir mətn sayısı olduğu üçün biz bunu yəni istədiyimiz kimi uzada bilərik. Yəni, suma halında təbii ki, biz buna bir ölçü verdik. Əgər suma halındakı indi ölçüsünü biz bunu daxilinə ləğv etdik. Tam burada rows və columns hissəsinə ləğv etdim. Yaddaşı verək. Gəlib yeniləməmizə aparsaq. Bir də bunu beri ilə ayrım. Yeniləməmizə aparsaq. Aha, diqqət etdirsə, suma vəziyyətinə, yəni daxilindəki yazının ölçüsünə uyğunlaşdırmış oldu. Bunu artıq biz istədiyimiz kimi, yəni formanı uzada bilərik. Bu olur text area sahəsi, yəni mətn sahəsi kimi daxilində verməyimiz olan hissə. Yəni form hissəsini bunu daxil etməklə də tətbiq edə bilərik. Başqa məsələn formumuzda daxil edə biləcəyimiz bir hissələr.
Əslində bu formu özünüz də istədiyiniz qədər uzada bilərsiniz. Əsas odur ki, bunun daxilində istifadə edəcəyimiz, yəni parametrlər bilməlidir. Yəni məsələn, siz hər hansı bir saat yaradan zaman, hər hansı bir səhifə yaradan zaman öz səhifənizdə nələrin olmasını istəyirsinizsə, yəni qeydiyyat üçün nələrin tələb olmasını istəyirsinizsə, bunları daxilində verə bilərsiniz. İndi burada da təbii ki, ən çox istifadə olunanları mən yazmağa çalışdım. Bunlar daxil edilir. Bir də bəzi formlar olur ki, diqqət edirsiniz, bir çərçivənin daxilində yazılmış olur. Bütün kodları əslində tamamilə indi, sadəcə bir field setin daxilində salmamız lazım olmuş olur. İndi gəlin, biz bunu həmin forma edək. Yəni, belə bir formamız var. Hətta bunun aşağı hissəsində, yəni bu formundan sonrasına bir neçə belirlər ataq. Məsələn, bir 4-5 belirlərini ataq daxilində. Bir 5 dənə belə atdıq. İndi field setdən istifadə edək. Field seti aktivləşdirmək üçün yenə yeni bir form yaradırıq. Form tagini aktivləşdirək. Form taginin daxilində bu dəfə field setdən istifadə edəcək. Field set. Artıq yazacağımız hissələr bu field setin daxilində verilməsi lazımdır. Və field setin bu başlıq hissəsi, yəni bir çərçivəyə aldığımız üçün bu çərçivənin də bir başlıq hissəsi olmalıdır. Çərçivənin başlıq hissəsini isə length parametri ilə verməyimiz lazımdır. İndi çərçivənin başlıq hissəsinə nə yazılsın? Məsələn, elə qeydiyyat formu yazaq. Qeydiyyat formu. Yazacağımız digər bütün kodlar, yəni daxilinə verəcəyimiz bütün hissələr isə sadəcə bu field setin daxilinə yazacaq. Yəni, baxın, burada seçəcəyimiz bütün kodlar, bir dənə form hissəsindən diqqət etməklə seçək. Məsələn, bayaq verdiyimiz bu hissələr. Yəni, form hissəsinə qədər seçdik. Ctrl-C vasitəsilə kopyalayaq və yəni gəlib bu field setin daxilinə verək. Yaddaşa verib yeniləməmizi aparsaq. Baxın, eynisi bizdə yuxarıda indi görünür. Bir indi aşağı hissəsinə keçirik. Bu dəfə nə oldu? Bir çərçivənin daxilinə saldı. Həmin formalar daxilinə eyni ilə yaza bilərik. Və indi bu legend hissəsində biz burada bu field setdə bu başlıq hissəsi çox vaxt mərkəzdə olur. Mərkəzə bunu təyin etmək üçün də köhnə dərslərdən, yəni bildiyimiz qaydada bunu biz mərkəzə daxil etmək üçün deməli align parametrindən istifadə etməyimiz lazım olacaq. Bir dənə həmin koda keçid edək. Bu başlıq formudur. Deməli, legendin daxilində bir align ilə istifadə edəcəyik. Align-ın daxilində isə, yəni burada məsələn center verməklə mərkəzə doğru olacağını daxilindən seçməyimiz mümkün ola bilər. Və yaxud da məsələn, biz burada istəsək, arxı planı rəngləyə bilərik və əslində CSS-lərdən istifadə edilir bu düymələr rənglənir, arxa planı HTML-də edirik və hər bir düymənin formasını da həmçinin daxilində seçməyimiz mümkündür. Məsələn, Ctrl-C ilə yaddaşı verib yeniləməmiz etsə. Bu dəfə gördüyünüz kimi qeydiyyat formu yazısı mərkəzdə yazıldı. Və yenə köhnə dəstlərimizə məsələn istinadən deyə bilərik ki, biz bunun daxilində, məsələn bu legendin daxilində, tam bunu qalın yazmaq istəyiriksə, bold tagginin daxilində yaza bilərik. Məsələn, bolddan istifadə edib bunun qalın yazılacağını seçə bilərik. Bağlanan boldun daxilində yazaq bu qeydiyyat formunu. Və yaxud da italik vasitəsilə kursiv formasında yazılmasını, strong vasitəsilə düzü bir formada vurğulanmasını və ilaxı daxilindən seçmək olan ölçülərini və digər formaları da təbii ki, seçə bilərik. Yəni, köhnə dəstələrdə öyrəndiyimiz bütün o hissələr ki, var da, tutalım, şriftin rəngi olsun və yaxud da şriftin forması olsun, hər birini bunun daxilinə də tətbiq etməyimiz mümkündür. Aha, deməli, bu field setlə hətta etdikdə daha səliqəli bir görünüş alınmış olur. Ancaq, təbii ki, yəni, bu formalara da rast gəlinə bilər. Sonra başqa bu qeydiyyat formunda nələri əlavə edə bilərik və nələri nəzərdən keçirmək olar? Məsələn, bir tarix də əlavə etmək olar, yəni vaxt tipi də daxilində vermək olar. Məsələn, tutam, axtarış tarixçəsi kimi deyək və yaxud da belə deyək. Siz məsələn, doğum tarixinizi seçən zaman müəyyən ildən və yaxud da müəyyən gündən əvvəli seçmək olmasın və yaxud belə deyək də saytımızın yarandığı tarixdən bəri seçilə bilər daxilində məlumatlar hissəsi. Bu zaman
Yenə bir BD-dən istifadə edək. Yox, bu bunun label idi. Hata verilməsin. İndi məsələn bir input parametrini daxil edəm. Input hissəsində type hissəsində bu dəfə date yazdıq. Yəni vaxt tarix hissəsi əlavə edirsən. Name hissəsində həmin bu vaxtı yaza bilərik, tam tarix yazaq elə. İndi belə düşünək ki, bizim yəni saatımızın aktiv olduğu vaxtlar. Yəni maksimum və minimum dəyərlər yazaq. Tutalım maksimumun daxilinə verə biləcəyi tarix olsun. Məsələn, bugünkü tariximizi yazaq. 2021-ci il, 4-cü ay və ayın 4-cü tarixini. Yəni, maksimum bu dəyər ötürə bilsin. Bundan əvvəli ötürə bilməsin. Minimum dəyər kimi isə, məsələn, daxilində ötürə bilsin. Tutalım, deyirəm, saytımız 2020-dən aktivdir. 2020-ci il, aprelin 4-dünü. 0-dür, 0-dür. Yəni, bu formada bunun daxilini yaza bilərik. İndi, Ctrl-C ilə yaddaşı verib. Gəlib yeniləməmizi edib görünüşü nəzərdən keçirək. Baxın, bu da il, ay və gün forması. İndi biz bayaq bu hissəni o formada yazdığımız üçün, yəni il, ay və gün forması yazdığımız üçün həmin formada göründü. Təbii ki, yazacağımız sevgilə gün, ay, il formasına daxil edə bilərik. Və bu da tarix formatı ötürdüyümüz üçün, diqqət etdirsə, böyük bir kalendar işarəyə çıxdı. Və kalendar hissəsindən bizə baxın, sırf bu illəri istifadə etməyimizi göstərə bilir. Yəni, sırf bu hissələri tərkibində seçə bilərik. Daxilini təbii ki, istədiyiniz bir formada dəyişdirə bilərsiniz. Gün, ay, il formasına dəyişmə olar. Və yaxud da, məsələn, tarix və saatı da təbii ki, bunu daxilinə vermək olar. İli verdiyimiz kimi. İndi həmin formanda nəzərdən keçirsək, yenə bir belirləri daxilinə əlavə edək. Bu dəfə isə input kimi vaxt və tarix əlavə etdiyimiz üçün date time-dan istifadə edəcəyik. Yəni, vaxt və tarix, date time. Və tutalım, bu lokal ünvanda təyin edilir. Date time lokal yazaq. Yenə name hissəsində yaza bilərik. Məsələn, vaxt yazaq. Bir daha deyirəm, bu name hissəsində ötürdüyümüz browserə, yəni şəbəkəyə hansı formada ediləcəyini təyin edir. Yenə maksimum, minimum dəyərləri daxilə verək. Məsələn, indi deyirik ki, maksimum ötürə bilsin. Bunun daxilinə, elə bugünkü yenə tarix mezarızı yazaq. 2021-ci il, 4-cü ay, ayın 4-cü tarixində. Məsələn, sadə qeyd edə, məsələn, 06.00. Aha, 00. İndi minimum dəyər kimi də, məsələn, daxilinə ötürə bilsin. 2019-cu il, aprel ayının 4-cü, məsələn, 4-cü ay. Vaxt kimi də 08.00 ötürə bilsin. Və bu formada, yəni bunun daxilini bağlaya bilərik və bir də bu istədə bir dənə fikir verəcəyimiz bu slash-dədir və bağlanma istəyərdir. Yaddaşa verib yeniləməmiz aparsaq. Bu dəfə də gördüyünüz kimi həm ay il hissəsi aktivləşir, həm də saat hissəsi. Yəni saat nəfət dəqiqəsində bunu daxilindən seçmək olur. AM, PM formasında da yenə göstərmiş olur ki, hansı vaxt hissəsi seçə bilərik. Məsələn, saytımızda tutan bir xəbər saytıdırsa, bu vaxta əlavə edilən, məsələn, xəbərləri göstərmək üçün VLAG-ı daxilində təyin edə bilərik. Ay və il də vermək olur. Tutan gün formasında olmasın da edəcəyimiz bu axtarışlar aya ilə görə olsun istəyiriksə. Məsələn, daxilində input tip kimi, bu dəfə, məsələn, bu dəfə inputun daxilində type kimi, məsələn, ay verək, sırf ay daxil edilə bilsin. Məsələn, month, name hissəsində ay formasını yazıq. Ctrl-C ilə yaddaşı verək. Bu dəfə sırf artıq aylar veriləcəyi üçün daxilində, yəni bu formada göstərə bilərik. Yəni, cari ilimizin ayları və yaxud da burada ili dəyişdirmək də mümkün olmuş olacaq. Fevral 2021-ci il. Ayda da artıq sumu halında onsuz da, yəni bütün dünya üzərində bu 12 aydan istifadə edildiyi üçün, yəni dildə klaviaturamıza uyğun olaraq tətbiq ediləcəyi üçün artıq yəni bunu rahat bir şəkildə ötürmək olur. Bunun daxilini minimum və maksimum parametrlər verməyə elə də bir ehtiyac yoxdur. Sonra, məsələn, başqa bu tiplərdən nəyə demək olar? Məsələn, maksimum ölçülərini, minimum ölçülərini daxilində verə bilərik. Və məsələn, müəyyən bir hissəni məcbur etmək.
Məsələn, şifrə qoyulmalıdır və yaxud da e-mail ünvanı məsələn mütləq və mütləq daxil edilməlidirsə. Həmin hissəni required edirik, yəni məcbur etməyimiz lazımdır. Məsələn, elə gəlin burada şifrə hissəsini seçək. Məsələn, bayaq bu yazdığımı hissələrdən. Məsələn, mail number, aha şifrə. İndi şifrə hissəsini daxil, məsələn, input tip şifrə hissəsidir. Bunun bir dənə sonuna required parametrini istifadə edəcək, yəni məcburi olsun. Məcburi parametr kimi daxil, nötrəsin. Məsələn, bəzən olur ki, ad soyadı daxil etməliyikdə və yaxud hər hansı bir hissəni daxil etməliyikdə bizim bu formu göndərmək istəyimiz tamamlanmamış olur ki, bunu biz bu formada daxil edə bilərik. Məsələn, parolu indi məsələn, daxil etməsək, digərlərində elə bir problem yoxdur. Məsələn, təsdiqlə hissəsini basdıqda, baxın, gördüyünüz kimi parol hissəsində bizə göstərdi ki, bu hissə boş qoyula bilməz. Yəni, bu hissəni ancaq boş qoymasaydıq, digərlərini boş qoysaydıq, heç bir problem olmuş olmayacaqdır. Aha. Deməli, bu bizim qeydiyyat formumuz. Dediyim kimi, yəni, bu formun tərkibində olanları kifayət qədər uzada bilərik. Yəni, formasını başqa məsələn nələr əlavə edə bilərik. Bu artıq sizin özünüzün istəyinizdən asılıdır ki, daxilini uzatmaq da mümkündür. Ancaq əsasən bütün demək olar ki, saytlarda, bütün formalarda sırf bu seçilən hissələr əlavə edilmiş olur. Hər hansı bir qaranlıq qalan, aydın olmayan bir hissə var mı? Xeyr, məlim. Bir də məsələn, bu arxa plan rəngini demişdi, opşu səhifəyə vermə. Opşu səhifəyə də bildiyiniz kimi body vasitəsi ilə BG color parametri vasitəsi arxa planına rəng ötürə bilərik. Məsələn, red ötürdü, kontrol ilə yaddaşı verdi. Cari formumuzun daxilində biz burada rəngini dəyişdirə bilərik. Yəni, belə bir formada edə bilərik. Yenə istədiyiniz bir rəng ACM kodundan daxil etsin. Və diqqət edirsinizsə, bu ötürəcəyimiz isə bizim bu, belə deyək, formumuzun daxilinə heç bir aidiyyatı olmuş olmur. Bunu da məsələn buradan pozaq. Aha. Bəs əvvəlki dərslərdən bir suallarınız var mı? Əvvəlki hissədə məsələn sualı var mı? Mən məsələn mahnı qoymaq istəyirəm tutaq üçün. Nə qədər edirəm orada açmır mahnını. Bir də ki, şəkil qoyuram məsələn ortaya qoymaq istəyirəm. Üç şəkil qoymaq istəyirəm. Biri sağa, biri sola, biri də ortaya. Yəni, sağ sola oturur, amma ortanı qoyanda orta ya sağa meyilli olur, ya sola. Yəni, qəribə bir şey olur. Sintedəmini istifadə etmirsiniz? Bəli, istifadə edirəm, ancaq sağa meyilli olur. Tam ortada olmur. Şəkilin ölçüsündə nasıl olmuş ola bilər? Yəni, şəkilin ölçüsünü hamısına eyni ölçü versəniz, yəni tam formada onun fərqini görmək olar. Ancaq ola bilsin ki, sizin məsələn istifadə etdiyiniz o üç şəklin hərəsi başqa-başqa ölçülərdədir. Ona görə məsələn meyilliyini sağa formasına görmüş olarsınız. Yenə də zəhmət olmasa kodları siz mənə göndərin. Mən o koda baxım, daha dəqiq deyim. İndi bəlli. İndi tam hazır deyil, ona görə şey atmıram. Aha, oldu. O zaman göndərərsiniz. Məsələn, hansı sırədəki suallar qalıb, onu da nəzərdən keçirərik. Bir də bu formlarla bağlı biz səndə deyim, yəni həmin səni unutmamış qeyd edim ki, məsələn, bu qeydiyyat formunda minimum maksimum uzunluq da vermək olar, yəni mətnə. Məsələn, mətn olmasın, həmçinin rəqəmlər də hər hansı bir məhdudiyyətlə tətbiq etmək olar. Məsələn, ad hissəsində, əsasən düzdür, bu şifrə hissəsində çox vaxt bu məcburiyyətlər olur, şifrə məsələn minimum 8 simvoldan ibarət olmalıdır kimi tələblər olur, amma məsələn biz ad hissəsinə də verə bilərik, yəni istədiyiniz bir sahəyə vermək olar. Bunun daxilinə vermək üçün, yəni maksimum links parametrindən sadəcə istifadə edəcək. Məsələn, max links yazırıq, maksimum uzunluq nə qədər olsun. Məsələn, maksimum uzunluq 15 simvoldan ibarət olmuş olsun, mətn forması olduğu üçün. Və yaxud da minimum linksdən istifadə edə bilərik, yəni minimum formasında tətbiq edilsin. Bunun da daxilinə yəni verməyimiz mümkün olmuş olur. Aha. Bu bizim yəni qeydiyyat formu haqqında olan hissəmiz. Məsələn, indi hal-hazırda bir də formumuzun görüntüsünü browserdə nəzərdən keçirək. Bu arada bu dedə yəqin ki, ləğv etdim. Gözləyən dəngdir. Gəlin bu dəngi ləğv eləyək. Belgi kalır. Aha, ləğv etmişik. Ctrl-C ilə yaddaşı verib yeniləməmizə aparsaq.
Yəni belə bir formada, yəni qeydiyyat formamızı əlavə etmiş olduq, filtsetli və filtsetsiz. Dediyim kimi, yəni daxilini siz istədiyiniz qədər uzada bilərsiniz. Yəni istədiyiniz kimi daxilində əlavələrinizi etməyiniz mümkündür. Seçim hissəsinə tutan mən 3 dənə yazmışam. Siz bunu sayını artıra da bilərsiniz. Checkbox-dan mı, radiodan mı istifadə edəcəyinizi seçə bilərsiniz. Və zəhmət olmasa, yəni siz də istifadə edəcəyiniz kodları bunlardan istifadə edərsiniz. Mən sizə həm İndi yazını göndərəcəm məlumat hissəsinə. Həm də bugünkü dərsimizdə istifadə etdiyimiz kodları da sizə göndərəcəm ki, yəni kod formasında da baxarsınız. Video rekordumuz öz yerində, yəni o qalacaq. Bu kodları da nəzərdən keçirərsiniz. Hansısa ki, aydın olmaz, qaranlıq qalır, onları da deyərsiniz. Və bir də bu şərh hissəsi ki vardır, yəni sizdən istədiyim hansı məsələn, Teqdə ki, problem yaşanır, onu düzdür. Əlbəttə ki, yəni mənə səslə də bildirirsiniz, dərs vaxtı da deyə bilərsiniz. Ancaq bu şərhlərdən istifadənizi də yoxlamaq istəyirəm ki, yəni şərhlər də verin, tutalım deyirəm, şərhləri necə verirdik? Bu nidadan istifadə edib, bu nöqtələri daxilinə yazmaqla verirdik ki, yəni bu hissəni daxil etməklə daxilinə, məsələn, şərhlər yazın ki, məsələn, imeqi teqində məsələn, problem yaşandı. Məsələn deyirəm, aydın olmaya hissələr var və ilaxır. Yəni bu formalar nəzərdə tutulmuş olsun. Və özünüz də kodları yazan zaman çalışın ki, bu şərhlərdən istifadə edəsiniz. Şərhlərdən bir daha deyirəm, istifadə həm ona görədir ki, bu kodları siz başqa bir kəsə göndərdikdə ona daha aydın olmaq üçün, həm də olur ki, bəzən hər hansı bir, tutalım deyirəm, çox istifadə edilən bir tek deyil, cari bir formumuzda olsun və yaxud da cari bizə lazım olan hissədə olsun, biz bundan istifadə etmişik. Sonradan özümüz də ona müraciət edən zaman, yəni yadımızda qalması üçün şərhlərdən istifadə edə bilərik. Belə. Aha, zəhmət olmasa, yəni bugünə və yaxud da sabaha köhnə dərsin materialını göndərərsiniz. Gələn həftəki dərsimizdə də bu qeydiyyat formunu tamamlayarsınız. İnşallah gələn dərsimizdə də bunları nəzərdən keçirərik. Və gələn dərsimizdə yenə HTML-in mühən hissələrinə bir daha toxunacaq və bir neçə dərs sonra inşallah artıq mühən hissələrin, yəni ümumi bunların qarşıq bir formada bir proyektini istəyəcəm. Onları da nəzərdən inşallah ki, keçirərik. Suallar var mı? Xeyr, məlim yoxdur. Xeyr, məlim. Oldu zaman, inşallah gələn dərs görüşərik. Sağ olun, məlim.